Şəkidə Şəki Mənzərələri adlı rəsim sərgisi keçirilib. Ulu Öndər Heydər Əliyevin 99-cu il dönümünə həsr edilmiş sərgidə bir çox fərqli əl işləri nümayiş etdirilib. Burada kətan üzərində çəkilmiş Şəki mənzərələri, kötüklərin üzərində çəkilmiş rəsm əsərləri, fərqli dizaynda bəzədilmiş boşqablar və sair əsərlər sərgilənib. Çıxış edənlər sərgi barədə ətraflı məlumat veriblər. Tədbirin sonunda sərgidə əl işləri nümayiş etdirilən tələbələr diplomla mükafatlandırılıb. Öz fərdi yaradıcılıq sərgimi keçirirəm. Bu mənim üçüncü fərdi yaradıcılıq sərgimdir və burada müxtəlif texnikalarda görürsünüz özünüz. Dekorativ tətbiqi sənət demək olar əsasını təşkil edir. Dekorativ tətbiqi sənət üslubunda, kötü üzərində, keramika üzərində və vitraj üzərində öz əsərlərimi nümayiş etdirirəm. Keçirilən sərgidə böyük bir tamaşaçı marağına səbəb oldu sərgi və eyni zamanda rəssamın tələbələri ilə birlikdə təşkil olmuş əsərlərinin sərginin mahiyyəti ondan ibarətdir ki, bütün əsərlər tələbələri ilə bahəm işlənmişdir. Əsmə xanımın ikinci sərgisində oluram. Bakı şəhərində keçirilən sərgisində də onun işlərini gördüm, həqiqədən valeh oldum. Çox istidadlı bir rəssamdır. Gənc, mən inanıram ki, çox tanınmış bir rəssam olur. Çünki qeyri-adi əl işləri var. Məsələn, kötü üzərində ilk onun, belə deyim ki, yaratdığı bir əsər formasıdır və digər, ümumiyyətlə, çox rəngdən gözəl işləyir. Mən inanıram ki, Rəsmi xanım çox gözəl tanınmış rəssam olacaq.